Rəsul Türkdən çox tanışmışam. Rəsul Türk Azərbaycanlıdır. Olub dünyasını dəyişib. Mən əvvəl danışırdım oradan buradan eşitdiyimi. Mənə dostlardan biri onun barədə kitab hədiyə elədi. Allah kömək olsun, onun barədə mütalə elədim. Rəsul Türk necə hidayət olub? Deyir ki, günahla hər iş diri əlindən gələr, günah mənada onu eləyirdi. Məsələn, bir şəhərdə, məhəllədə günahkar deyəndə kim adamın ağlına gələr? Bunların hamısını eləyirdi. Günahla tanınan adam idi. Bir işi vardı, gələrdi İmam Hüseyin məclisinə. Günah eləsə də gedib ağzını yaxalayardı, gələrdi İmam Hüseyin məclisinə. Bir dəfə məclisə gələndə məclisin ruhanisimi ya o məclisin o idarə eləyəni gəlir buna yaxınlaşır, deyir ki, çıx get buradan, sənin yerin deyil bura. Özü də vurub yıxan adam olub, deyir çıx get buradan, sən buradan inirsən, bəsdir İmam Hüseyin nabrını aparsan. Deyir, ürəyi sınır, baxır cavab versin, deyir olmaz İmam Hüseyin məclisi, başını aşağı salır, gedir. Bu yatır, bunu qovan adam, yatır yuxu görür. Səhər gedir Rəsul Türkün evinə. Qapısını döyür, açır, deyir Rəsul, gəlmişəm, üzr istəyəm dünənki sözümə görə. Xahiş edirəm, gəl məclisə. Deyir, nə oldu axı? Dünən belə dedin, indi belə deyirsən. Deyir, soruşma məndən. Deyir, o deməsən, gəlməyəcəm. Dünən görüm, nə olur? Deyir, Rəsul, yuxu görmüşəm. Deyir, o yuxunu danışmasın, gəlməyəcəm. Deyir, yuxu gördüm, Kərbəlada döyüş gedir, üzr istəyirəm, deyir səndən dönə-dönə, yuxudda belə, belə yuxu gördüm. Gördüm ki, düşmən İmam Hüseynin çadırlarına, uşaqlara hücum eləyəndə, çox-çox sizdən üzr istəyirəm və o adam da üzr istəyə-istəyə danışıb, gördüm bir it hücum eləyir düşmənə. Deyir, Rəsul, üzr istəyirəm, üzü sənin üzün idi. Bu deyir, diz üstə yıxılır yerə, deyir, məni qapısına it kimi qəbul eləyib. Məni bu qədər qəbul eləyib. Deyir, indi elə ağaya söz verirəm ki, burada. Day, dilimə araq vurmayacam. Day, bu günahları eləməyəcəm. Gəlir İmam Hüseynin məclisinə. Oxuyanda mənim tüküm biz-biz diyanır. Nəfəsində o qədər təsir olur ki, duasını bitirməmiş qəbul olunur. Məscidin orasında namaz qılır, burasında namaz qılır. Deyirlər, nə qədər namaz qılırsan, deyir, bu yer üstündə çox günahlar eləmişəm. Yer günahıma şahid olmasın deyə yerin üzərində ibadət edirəm ki, yaxşı işlərimdən də danışsın qiyamətdə. Deyir, bəzi məclislərin ünvanını xanım Zəhradan alardı. Xanım Zəhra deyərdi, get filan məclisə. Bir də görərsən, deyir, məclisdə durub, məsələn, zikri müsibətin ortasında bir söz deyərdi, məclisin vaxtı 2 saat uzanardı, cəmaat ağlamaqdan dayanmazdı. Nəfəsində belə paçlıq vardı. Deyir, bir məclisdə oturmuşdur, ruhani cəhənnəmdən danışırdı, bu da günahkar olub. Bütün günahları gəlir gözünün qabağına, ürəyi sınır. Ruhani danışan yerdə deyir, bir dəqiq olar, ağa bəs Əbəlfəz orada yoxdur ki, günahkarı belə eləyirlər. Sonra deyir, üzün döndərir, deyir, Əbəlfəz sən yoxsan, bu ruhani deyir ki, günahkarı sürüyə-sürüyə cəhənnəmə aparacaqlar. Bəs səndə qolların kəsilib yerdə sürünə-sürünə qalmışdın. Günahkarların əlindən tutmayacaqsan, deyir, bunu deyir, cəmatın az qalır canı bədənindən çıxsın. Arif adama çevrilir. Son nəfəsində də deyir, can verəndə canı bərk ağrıyırdı. Başının üstünə gəlmişdilər. Dedilər ki, necə sən, dedə heç nə görmürsünüz, əcəlim gəlib, Əzrail gəlib mənə aparmağa. Demişəm ki, mənim sahibim, ağam gəlməsə getməyəcəm. Mən ona göz yaşı tökmüşəm. Demişəm, ağam gəlsin, mənə cəhənnəmdən nicat tapmaq sənədi versin. Amma deyir, belə deyir, deyir orada körpə Əli Əsxərin də imzasını istəmişəm. Əli Əsxər təsdiq eləsin. Deyir, bu vəziyyətdə idi, qovrulurdu ağrıdan. Birdən gördülər, ağrıları keçdi, üzünə təbəssüm gəldi. Durdu, oturdu, 2 dənə söz dedi, Azərbaycanlı idi, dedi, ağam gəldi, ağam gəldi. Belə dedi və bu şəkildə dünyadan köçdü. İmam Hüseyn 1 dənə yaxşılıq tapdı, apardı onu. Gəldi, öz apardı. Dedi, bundan işiniz olmasın, bu mənim adamımdır. Mən gəlmişəm aparmağa öz yanıma.
günahkarları da böyle olur. Mən de İmam Hüseyin'e bugün müraciət edirəm ki, ağa, bizim içimizde de bir yaxşılıq tapmışsan, tap o yaxşılığı üzə çıxart, bizi de öz yanına apar. Bizim bu dünyada bizi sizden başka bizim heç nəyimiz yoxdur. Heç nəyimiz yoxdur bizim. Bilirsiniz kime təvəssül eləyəcək bu gecə? Bu gecə bilirsiniz kime təvəssül eləyəcək? Əli Əsqərə təvəssül eləyəcək. 6 aylıq südəmər uşağa. Deyiblər ki, hacətlərinizi bu gecə istəyin, bu gecə. Məhərrəm ayının 6-cı günü bitdi, 7-ci gecəsidir də indi. 6-cı məclisimizdə, amma 7-ci gecədir. Deyin, nə hacətiniz var? 3 dəfə bunu deyin, qayıtmayacaq geri. 3 dəfə deyin, ilahi, bidəmil məzlum, bidəmil məzlum, bidəmil məzlum. İlahi, sən and verirəm məzlumun qanına. Məzlumun qanı Əli Əsqərin qanıdır. 6 aylıq südəmər uşağın qanı. Özü də bu il bəxtimizdən düşüb cümə gecəsinə. Bu gecə həm də cümə gecəsidir. 6 aylıq Hüseynin körpə uşağına su vermədilər. Ay evdə əziyyətlə uşaq böyüdənlər, uşaqlarının nazını çəkənlər. 6 aylıq uşağa su vermədilər. 7-ci gün suyu bağladılar. Aşura gününə qədər su gətirə bilirdilər, amma aşura günü də su gətirmək mümkün deyildi. Uşaq yanır susuzluqdan. Necə sakitləşdirəsən uşağı? Bir-bir hamı qucağına alır, xanımlar alır ki, sakitləşsin, ağlamaq səsi dayanmır. Dillər axırda ağlaya da bilmirdi, səsi gəlmirdi, o qədər zəifləmişdi uşaq. Uşaq su istəyir, su yoxdur. Bir yerdə səsi çox ucalır. Bir sansı yer idi o. İmam Hüseyn meydanda tək qalıb. Deyir, həlmin nasirin yansuruni. Ən qərib saatlarıdır İmam Hüseynin. Deyir, bir nəfər yoxdur mu mənə kömək eləsin? Baxır, görür, heç kəsi yoxdur ətrafda. Bir nəfər yoxdur mu mənə kömək eləsin deyəndə, burada ağlayacaqsınızsa ağlayın. Ürəyinizi açın, bu gecə ağlamaq gecəsidir. Hətta sakit oturub baxmayın, deyirlər ki, səsinizi qoşun ağlayanların səsinə, ağlamaq uz gəlmirsə də. Mən bilmirəm necə deyim ki, bu gecədən çox təsirlənək. İmam Hüseyn deyir, həlmin nasirin yansuruni, canlandırın gözünün qabağında. Bir nəfər yoxdur mu mənə kömək eləsin deyəndə, cavab gəlməyəndə çadırdan, xeymədən xanımların ağlamaq səsi ucalır. Deyir, bu səslərin içində o körpə südəmər uşağın da səsi yayılır. Bu səs məcbur eləyir İmam Hüseyni qayıtsın xeymələrə. Qayıdır xeymələrə tərəf. Bunun bir də mənası budur ki, ata, atacan qəribsən, əskərin yoxdur, mən sənin əskərinə. Və məcazi mənada yoxa, birbaşa mənada. Mən gələcəm, hidayət vasitə önəm sənin. Bunların içində olan gözəlliyi mən üzə çıxardacam. Mən Əli Əsqər. Qayıdır İmam Hüseyn deyir, bacı, o körpə uşağı gətir, onunla vidalaşım. İmam Hüseyn neynəsin ki, biz inanaq, o bizi sevir. Necə eləsin? Götürür bu uşağı, bizim yolumuzda qurban verməyə aparır. Biri yapışmışdı İmam Hüseynin zərihindən ki, mənə görə dəyməzdi ağa, bu qədər qurban dəyməzdi. Götürür uşağı, aparır düşmənin qabağına, deyir, əmə tərəvnəhu keyfə yətələzzə ətəşə. Görmürsünüz necə susuzluqdan balıq kimi çırpınır bu uşaq. Mənlə vuruşursunuz, bəs bu körpə uşağın günahı nədir? Məni yandıran söz budur, bax. Seyid İbni Tavus yazır ki, imam danışırdı, söz ağzında qaldı. Çox pis şeydir adamın sözü ağzında qalıb. Necə ağzında? İmamın sözünü necə kəsdilər? Oxu atdılar, batdı uşağın boğazına, imamın sözü yarımçıq kəsildi. Başı düşdü qoluna, imam qalıb meydanda. Muxtar bir-bir qatillərdən intiqam alanda, birinə dedi ki, ay daş ürəkli qatil.
Hiç yüreğin yanmadı İmam Hüseyin'e. Deyir, o katil dedi ki, o bir yerde yüreğim yandı. Dedi, hansı yerde? Dedi, Hüseyin körpə balası kucağında bilmirdi meydana geçsin, bilmirdi qayıtsın çadırlara. Ah, xeymədə uşağın anası gözləyir, necə aparsın? Deyir, əbaya büşdü ki, anası görməsin. Bəziləri deyir, üzr istəyirəm İmam Zaman Ağadan, deyir, hələ çırpınırdı. Biraz gözlədi ki, canı çıxsın, sonra aparsın. Ana necə görsün, uşaq çırpınır atanın qolunun üstündə. Həmişəki kimi o başı bəlalı Zeynəb çıxdı. Hüseyn rəngüvə qurban olum, niyə saralıb rəngün? Bu dilsiz uşağı da öldürdülər, dedi, bacı mənə kömək elə, mən gedə bilmirəm xeymələrə. Apar bunu ver anasına. Rubab çıxdı xeymədən, gördü İmam Hüseyn xəcalətli diyanıb, heç getmədi balasına tərəf. Balası bibisi Zeynəbin qucağındaydı. Gəldi deyir, dolandı İmam Hüseynin başına. Ağam, məni xəcalətli eləmək istəyirsiniz, məndən utanırsınız. Məni Peyğəmbər yanında xəcalətli eləməyin. Hərə bir əskər gətirib, mənim bu südəmər körpəm də sənə fədə olsun. Bir günə qocalmışdılar hamısı. Xanım Rubab çox mərifətli idi. Heç vaxt dedilər, sərin su içmədi. Heç vaxt kölgədə oturmurdu. Deyir, saçları ağarmışdı. Mən bunu bir yerdə görmüşəm. Nəql eləyiblər. Bilmirəm nə dərəcədə mötəbərdir. Amma elə düz sözdür bunlar hamısı əslində mahiyyətcə. Deyir, məclis təşkil eləyib xanım Zeynəb Mədinədə. Xanımlar gəlib ki, xanım Zeynəbi əzadan çıxartsınlar, yastan çıxartmağa. Deyib, belə bir adət var idi ki, birinə kəniz bağışlayardılar ki, qəmdən, qüssədən çıxsın, matəmdən çıxsın. Deyib, gəliblər, baxıb görürlər, bir saçı ağarmış xanım oturub qapının ağzında. Daxil olurlar, xanım Zeynəbə deyirlər ki, biz sənə kəniz bağışlamaq istəyirdik. Deyəsən, evvüzün kənizin dəyişmisən. Baxır xanım Zeynəb, bu iki misranı yazıblar. Deyib, bir iştibahuz ilə qəlbimi kabab elədiniz. Evin əzizi odur, siz kəniz hesab elədiniz. Əla lənətullah, ələl qovmiz zalimin.